Salam əziz izləyicilərim. Mən bu gün sizlərə bir vasitədə, hansı ki, sağlamlığınız üçün, təmiz olmanız üçün və sizin rahatlığınız üçün belə bir vasitəni də təqdim etmək istəyirəm. Bu da bizim firmamıza yeni gəlib. Səbir. Bəli, bu kisədə də gördüyünüz kimi sabun, suya vuraraq sabun edirsiniz və köpükləndirirsiniz. Kürək, yanlar çox yaxşı bir formada sürtmək və sürtməklə bağlı eyni ilə də masaj etmək olur. Yəni, həm kimən zaman sürtürsünüz, həm də masaj edirsiniz. Materialı sizinlə tanış etmək istəyirəm. Çox maraqlı bir material var. Çox belə qəribə və maraqlı bir materialı var. Sanki jilka, jilkadan toxunubdur. Yəni, belə bir his var. Burada silikon materialdır bu da. Sanki jilkadan toxunub, yəni belə bir təsəvvür olunur. Gördüyünüz bu materialı açırıq. Uzun bir materialdır. Təxmini ölçüsü burada olar, 70 cm olar. Mən indi bunu ölçüsü olub-olmadığını diqqətlə. 100% naylondur, 100% neylondur materialı. Və burada üzərində göstərir kürək, yan, qollar, yəni sürtə bilirsiniz, iki tərəfindən tutub sürtmək olur. Eləcə də, yəni uşaqlar da özləri kimən zaman çətinlik çəkə bilər və o çətinlikdə onlara dəstək olur. 100% neylondur. Kin materialıdır, yəni onu da deyim. Lakin, baxmayaraq, kin malıdır. Lakin çox gözəl və keyfiyyətlidir. Bizim firmamız heç bir zaman keyfiyyəti olmayanı satışa vermir. Amma burada Yapon masajı olur, belə adlanır. Mən burada bunun ölçüsünü tapmadım. Çünki ilk dəfədir bundan mən sizə təqdim edirəm, almışam. Amma mənə elə gəlir, burada 70-80 cm. Məncə 80 cm-dır. Və bunu belə hər iki tərəfindən tutub, kürək, yanlar, qol arxası, çiyin, boyun sürtürsünüz, ayaqların arxasında, yəni istədiyiniz hissəyə sürtərək masaj edirsiniz və çox yaxşı masaj edir, qan dövranını yaxşılaşdırır və əlbəttə ki, sağlam olmağınıza vəsilə olur. Bəli, əziz izləyicilərimiz, onun haqqında bir daha qeyd edirəm. Məlumatı olan, təcrübəsi olan bizimlə bölüşə bilər. Çox rahat edirəm, bizimlə bölüşün, bizə dəstək olun. Biz də sizdən təcrübəsi olan insanlardan öyrənək. Artıq bunu əldə edib istifadə edən insanlar bizimlə bölüşə bilər. Mən yeni əldə etdiyim üçün, mən hələ təcrübədən keçib qalmışam. Lakin mən ümid edirəm ki, doğrudan da eşitmişəm, çox yaxşı istifadə edənlər və ümid edirəm ki, videonun altında rəy bölməsində olanlar da bizimlə bölüşəcək. Və bir vasitə də göstərmək istəyirəm, bütün bədənimizin təmiz olması üçün, bizə də masaj olması üçün belə bir vasitə var və dabanlarımızı da unutmuruq. Dabanlarımızı unutmayaraq, belə bir vasitə də daban başı adlanır. Çox rahat formada, iki tərəfli, gördüyünüz kimi, yəni uzun müddət edəcəkdir, iki tərəfli bir dabanı, bir tərəfli daban içində qoyursan, bir tərəfli kənarları zarıqəşə sürtmək üçün daban daşı, belə, asmağa da yer var, hamamdan asa bilərsiniz. Çox yaxşı materialı var. Belə bir vasitə də gəlibdir. Bu da yeni bir. Bitmək istəyirsinizsə, ekranda gördüyünüz videonun altında öz rəy bölməsinə fikirlərinizi yazabilirsiniz. Lakin nömrəyə əldə etmək üçün qiymət və sifarişlər üçün yazabilirsiniz. Daban demişkən, sizə gözəl bir vasitə də göstərmək istəyirəm. Silikon, davanlıq, belə deyə. Və yaxud da corab da deyilir. Şəkil göstərmək istəyirəm, davana taxmaq vasitəsi formasını və ayaqqabıya da eyni ilə geyinə bilərsiniz. Bəli, belə bir vasitədir. Artıq bu da məşhurlaşıb. Artıq bunun haqqında da çox insanlar danışır. Artıq sevənlər çoxalıbdır. Çox insanların yardımına yetişibdir. Çox insanlar çətinlikdən qutarıbdır. Demək olar, deyə bilərsiniz ki, şişirdir. Deyil. Əslə şişirtmədim, bəlkə də az dedim. Niyə? Çünki mən də bunu sizinlə birlikdə təcrübədən keçirmək istəyirəm. Bəli, mən də çox zaman çox yol gedirəm. Çox ayaq üstündə dururam, ayaqlarımdan şikayət edirəm. Niyə? Çünki çox ayaq üstündə dururam, bəzi avtobusda yer olmur, yer olsa belə bəzən özündən böyüklərə yer vermədən dura bilmirəm. Bəli, bu vasitə sizin dabanlarınızın və ayaqlarınızın köməyinə çatacaqdır. Çox yumuşaq silikondur, əsl silikondur, çox yumuşaqdır. Ayaqlarında problemi olanlar və dabanlarında problemləri olanlar, ayaq ağrılarına dözə bilməyənlər, gün ərzində ayaq üstə çox duranlar, buyurun, sifariş edin, çox da baha deyil, istədiyiniz vaxt yuya bilərsiniz, quruda bilərsiniz, yəni heç bir problemi yoxdur. Uzun müddət gedəcəkdir, sizin işlətməyinizdən asılıdır, amma uzun müddət gedəcəkdir. Aylarla işlədənlər var, hələ də istifadə edirlər, heç bir problemi yoxdur. Yuyub və yenidən geyinirlər, gün ərzində işləyən adamlara çox rahatdır. Və belə bir şey olur ki, həm tərlətmir də, incitmir də, belə bir şey də olur. Ayaqqabıyı bəzən geyinirik, ən çox yayda corabsız geyinirik və ayağımızdan çıxır, dabanlarımız çıxır, daban hissəsi sürtür. Onların da qarşısını alır, dabanla ayaqqabının arasında qalaraq onun çıxmasının da nə rahat girmənin də qarşısını alır.
buyurun, sifariş edin və özünüz görəcəksiniz, əmin olacaqsınız ki, doğrudan da çox yaxşıdır. Və yenə istifadə edənlərdən xahiş edirəm, məlumat olanlardan rəy bölməsində öz fikirlərini bizimlə bölüşsünlər, öz təcrübələrini bizimlə bölüşsünlər, bizi də məlumatlandırsınlar. Mən bildiyim məlumatların hamısını sizinlə bölüşdüm, siz də bizimlə bölüşün, bir-birimizə dəstək olaq. Suallarınızı da videonun altında rəy bölməsində verə bilərsiniz, lakin qiymət və sifariş üçün ekranda gördüyünüz nömrəyə yaza, WhatsApp-a yaza və yaxud zəngir edə bilərsiniz. Buyurun, rahat alın, rahat olun, sağlamlığınızı qoruyun, işlərinizi rahat görün. Hər zaman sağlam olun. Təşəkkür edirəm izlədiyiniz üçün. Allah'a emanet olun.